yıxılıb deyirsən, hə? Hə, doktor, keçən il. Amma gözü təzəli çizəyibliyim. Mən satmıram, bəs salam. Nə qədər sağam, ölməmişəm, bu torfaqdan əliniz üzü. Haradasan, hə, sən mənəsən? Tamam, gəlin, tək qoymuşam bir uşaqla, damın altında. Mən qocalmışam. Bir sabah öləcəm, sizə bir arxada yaxılasın. Sarıb, bir əyəmdən başlamı çəksin. Burada çox qalacaqsan, yoxsa bir dəfəli gəlməsən? Yox, əşik edirəm. Demək, damdan yıxılmısan, hə? Hə, yavaş ye, boğazında qalarsın. Yadıma gəlmir axırıncı dəfə. Nə vaxt bir yerdə ailəliyinə nar yığmışam. Şükür. Şükür Allaha ki, Kaçız diye olur. Anca gelip bir hesap açtırırsınız herhalde. Bunun yarısını koyarsın neyse. Yine Allah bilir. Bütün nar ağaçları kırıp atacak. Saklama sözü. Sür bakalım. Narahat olmuyor. Birazdan gelir. O iş var mı? Bağışlayalım.